Dünən axşam çağı mən səni gördüm. Birgə gəzdiyimiz həmin parkdaydın. Mən tez-tez gəlirəm bu tərəflərə. Sən niyə gəlmirdin? Axı hardaydın? Bəlkəm də ilk dəfə gəlirsən bura. Məndən ayrıldığın zamandan bəri sənin də yadına düşdü bu yerlər. Yəqin ki, təkdən ha qalandan bəri yadına gəlirmi ilk görüşümüz? Sevincdən sığmırdım mən yerə, göyə. Səninsə qorxudan rəngin qaçmışdı, bizi tanışlardan görərlər deyə. Qızıl gül almışdım sənə bir dənə. Sən gülü götürmək istəməmişdin. Utanıb gözünü yerə dikərək apara bilmərəm evə demişdin. Mən də eybi yoxdur, hələlik götür. Gedəndə bir yerə atarsan dedim. Ya da ki, aparıb metro üstündə istəsən birinə satarsan dedim. Birlikdə çox güldük bu zarafata. Utana utana gülü almışdın. Əllərin əsirdi həyəcanından, özün qızıl güldən çox qızarmışdın. Sonra dəfələrlə gəldiyi görüşə. Bura bizim üçün müqəddəs idi. Bu parka sığırdı bizim dünyamız. Sanırdıq bu dünya bizə bəs idi. Qışın soyuğunda burada üşüyüb, yayın istisində bir tərləmişdik. O qədər gəzmişdik, dolaşmışdıq ki, başların sayını əzbərləmişdik. Bütün ağaclara bir ad qoymuşduq. Küncdəki ağaca yuva deyirdik. Hər dəfə gələndə biz yuvamıza altında oturub dönər yeyirdik. Ancaq yanılmışdıq düşüncəmizdə. Sözümüz üstündə dura bilmədik. Bütün xəyalları burada dəfn etdik, evlənib bir yuva qura bilmədik. Ananın sözündən çıxa bilmədin. Gələn elçilərə yox deyənmədin. Mən isə incidim, qəlbim qırıldı. Yəqin kasıb idim, sən bəyənmədin. Çox illər keçib deyindi aradan. Yuva dediyimiz ağac quruyub. Bəlkəm o ağac da bezdi həyatdan, sənin vəfasızlıq etməni duyub. İlk dəfə görürəm səni bu parkda. Görən buna səbəb nədir, nə işdi? Məni xatirələr gətirmişdisə, bəs səni o parka nə gətirmişdi? Müəllif Namiq Müslümov.